Göygöldə narkotik alan və satan şəxslər saxlanılıb. Rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirlərinə çəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Akif Vəliyev saxlanılıb. Araşdırmalar zamanı onun rayon ərazisində gözdəçi işlədiyi istirahət parklarından birində narkotik vasitə satması məlum olub. Əldə edilən maddi sübutlarla birlikdə Akif Vəliyev istintaqa təhvil verilib. Özünə istifadə. Şəxsi istifadənə söz. Şəhər. Bundan bu təqdim etdiyiniz narkotik vasitəyə bənzər kütlədə Mehman Kərimovdan başqa digər hər hansı bir şəxsə satmısınızmı? Təklif etmisiniz? Xeyr. Xidmətçi otağınızda saxlamaqdan məqsədiniz ancaq şəxsi istifadə olmuşdur. Bundan başqa Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikleri ayrı-ayrı tədbirlərlə qanunsuz olaraq narkotik vasitə də etməkdə və saxlamaqda şübhəli bilinən Bayram Ələkbərov, Baxışəli Mürsəqov, Faiq Bağrov, Vüqar Sadiqov, Elşən Xudaverdiyev, Mehman Kərimov, Rövşən Məmmədxanov, Anar Ataevdən Herain, marixuana, metamfetamin və digər narkotik vasitələr aşkar edilərək götürülüb. Saxlanılan şəxslər maddə sübutları ilə birlikdə istintaqa təhvil verilib, araşdırmalar davam etdirilir. Fuad Nazimov, Mehdi Məmmədov, İqrar Evazov, APA TV.